Respublika ərazisində taxıl biçini davam edir. Karantin rejimi tətbiq olunan rayonlarda da biçin işləri həyata keçirilir. Artıq ölkə üzrə arpa sahələrinin yarıdan çoxunda biçin başa çatıb. Bu il ayrı-ayrı rayonlarda arpa üzrə məhsullarlıq ötən ilə nisbətən çox yüksəkdir. 18 rayonda orta məhsullarlıq Respublika göstəricisinin üzərindədir. Bu il Tərtər rayonunda 10.600 hektar sahədə taxıl, o cümlədən 4.542,9 hektar sahədə arpa əkilib. Artıq arpa sahələrinin 2.360 hektarında biçin başa çatıb. Tərtərli fermerlər sahələrdən bugünədək 8.031 ton məhsul toplayıblar. İlkin yığımda orta məhsuldarlıq 34 sentinərə çatıb. 2020-ci il məhsul üçün Tərtər rayonunda 10.600 hektara yaxın sahədə dənli taxıl bitkiləri əkilmişdir ki, bundan 4.542 hektar arpa, 6.056 hektar isə buğdadır. Hal-hazırda biçim kampaniyasına start verilmişdir. Arpa məhsulu biçilir, arpa sahələri. Deməli, biçinə birinci başlamışıq cəbhəyanı bölgələrdən. Çünki bildiyiniz kimi, ermənilər belə məqamlarda həmişə cəhd edirlər ki, deməli, əkin sahələrini, yetişmiş əkin sahələrini yandırırlar. Ona görə də birinci buradan başlamışıqımı. Fikrimizdə var ki, tez, qısa müddət ərzində itkisiz bu cəbhəyanı bölgədə yığımı başa çatdıraq. Deməli, dediyim kimi 4542 hektar arpa əkilmişdir ki, bundan 2362 hektarında artıq yığım aparılmışdır. 8031 ton deməli, arpa dəni yığılmışdır. Bu da hər hektardan 34 sentdir məhsuldarlıq deməkdir. Sahələrimizdə məhsul yüksəkdir, boldur və ötən ölkəndən məhsul artıqdır. Bu biçini çalışacaq qısa müddət ərzində itkisiz başa çatdıraq. Ümumilikdə, Respublikada bugünə dək taxıl zəmilərinin 1,9%-ində biçim başa çatıb. 221.394,4 hektar sahədən 683.225 ton məhsul yığılıb. Respublika üzrə orta məhsuldarlıq 30,9 sentner hektar, arpa üzrə isə 30,6 sentner hektar, buğda üzrə isə 32,9 sentner hektar təşkil edir. Məhsuldarlığın yüksək olmasında yeni subsidiya mexanizminin tətbiqi də mühüm rol oynayır. Bildiyiniz kimi bu il Azərbaycan arasında 1 milyondan bir qədər artıq sahədə payızlıq taxıl əkini aparılıbdır və artıq biçim prosesinin ən aktiv mərhələsinə daxil oluruq. Ölkə üzrə bugün olan məlumata görə taxıl zəmilərinin 21%-ində biçim prosesi başa çatıbdır. Təxminən 210.000-dən artıq hektardan artıq sahədə biçin aparılıb, məhsullarlıq ötən ilə görə yüksəkdir. Təbii ki, quraqlıq amili olubdur və quraqlıq amili bəzi rayonlarda taxılın orta məhsullarına mənfi təsir göstəribdir. Amma digər rayonlarda, xüsusilə taxılçılıq üzrə ixtisaslaşmış rayonlarda ötən ilə görə məhsullarlığın yüksək olması belə deyək, itkiləri kompensasiya edir. Məhsullarlıq niyə yüksəkdir ötən ilə görə? Bu il yeni subsidiya mexanizminin tətbiqi əsasında artıq ayrılan vəsait sırf torpağa yatırılıb. Yəni, gübrə ilə təminatda heç bir problem olmayıbdır. Sahələr mütləq gübrə verilib hamı tərəfindən. Eyni zamanda aqrotexniki qulluq qaydalarına da riayət olunubdur. Və bu baxımdan, bilirsiniz ki, hazırda arpa biçini gedir və ölkə üzrə arpa sahələrinin 60%-də biçin prosesi artıq yekunlaşmaq üzrədir. İlk günlərdən olaraq Cəlilabad rayonunda buğda biçininə başlanıb, kiçik sahələrdə də hələlik buğda biçini Neftçalan rayonunda buğda biçininə başlanılıbdır. Salyan rayonunda qismən buğda biçinindən start verilib. O rayonlardakı arpa biçini artıq tam şəkildə yekunlaşıb və yaxud yekunlaşmaq üzrədir. Orada paralel olaraq buğda biçini də aparılır və Bərdə rayonunda, digər rayonlarda kiçik sahələrdə start verilibdir. Və hesab edirik ki, bir həftə ərzində, önümüzdəki bir həftə ərzində arpa biçinlərinə demək olar ki, yekun vurulacaq və ondan sonra artıq paralel olaraq həm Aran rayonlarında, həm də Dağətəyi rayonlarda paralel biçin aparılacaq və bizim gözləntilərimiz məhsullarlıqla bağlı həm arpada, həm buğdada yüksəkdir. Bugünə olan arpa üzrə orta məhsulları ötənlə görə 1,2 sentner yüksəkdir. Nazirlər Kabinetinin müvafiq qərarına əsasən 14-15 iyun tarixlərində narıncı zonaya daxil olan şəhər və rayonlarla yanaşı Salyan, Kürdəmir, Yevlax və İsmayıllı rayonlarında da sərtləşdirilmiş karantin rejimi tətbiq edilib. Lakin Nazirlər Kabineti bu rayonlarda aktiv taxıl biçini getdiyini nəzərə alaraq, fermerlərin və mexanizatorların müvafiq arayış əsasında sahələrə çıxmasına icazə verilib. Sərtləşdirilmiş karantin rejimi Salyan, Kürdəmir, Yevlax və İsmayıllı rayonlarında biçinə necə təsir edib? Respublikanın 9 bölgəsində, o cümlədən ilk dəfə olaraq Salyan, Kürdəmir, Yevlax və İsmayıllı rayonlarında sərtləşdirilmiş karantin rejimi tətbiq olunub və küçəyə çıxmaq, evdən çıxmaq yasağı qoyulubdur.
Və təbii ki, bu proses həm də həmin rayonlarda taxıl bitkisinin aktiv fazada olduğu nəzərə alsaq, taxıl bitkisindən mənfi təsir edə bilərdi. Lakin Nazirlər Kabineti bu faktoru nəzərə alaraq, həmin rayonlarda qadağalara rəğmən fermerlərin və mexanizatorların sahəyə çıxıb bitkin aparmasına icazə verdi. Bu icazə yerli icra hakimiyyəti orqanlarının verdiyi arayış əsasında həyata keçirilir və istər dünən, istər bugün iyunun 15-də yerlərdən aldığımız məlumatlar göstərir ki, əksər bölgələrdə, bu dediyim 4 rayonun əksər kəndlərində maneəsiz biçin həyata keçirir. Yəni, karantin rejiminə rəğmən fermer sosial izolyasiya tədbirlərinə uyğun olaraq, dezinfeksiya şərtlərinə əməl edərək və xüsusi maskalarla, əlcəklərlə təchiz olunaraq, baxmayaraq ki, hava çox istidir, təchiz olunaraq biçin prosesini aparır və biçin prosesində fasilə yaranmayıbdır. Və yer bu dediyimiz 4 rayonda İsmailli, Yevlax, Kürdəmi və Salyan rayonlarında biçin prosesinlə bağlı, xüsusi karantin rejimində biçin prosesinlə bağlı hər hansı bir problem yaşanarsa biz fermerlərimizi, mexanizatorlarımızı Kənd Təsərrüfat Nazirliyi 1652 çağrı mərkəzində müraciət etməyə çağırırıq. Bugünə qədər bu 2 gün ərzində cəmi 2 müraciət olubdur. O 2 müraciət də məlumatlandırma xarakteri olubdur, yəni şikayət xarakteri olmuşdur. Və hesab edirik ki, zəruri olan ölkədə əhalinin sağlamlığını qorumaq üçün zəruri olan bu tədbirlər fonunda paralel olaraq biz biçim prosesində fasilə yaranmasına imkan verməyəcək. Qeyd edək ki, bu il Azərbaycanda 1.10.218 hektar sahədə payızlıq taxıl əkilib. Bunlardan 640.977.6 hektarı buğda, 369.240.4 hektarı arpa sahələridir. Biçim prosesi isə davam edir.